Hər kəsə salam. Əvvəlki videolarda VirtualBox-a Kali Linuxu quraşdırma üsullarını göstərmişdik. Bu videoda isə VirtualBox-a Windows 11 əməliyyat sisteminin quraşdırılması üsulunu göstərəcəyəm. Deyə bilərsiniz ki, Windows əsas əməliyyat sistemimdir, bunu niyə təkrardan virtual maşın olaraq quraşdırım ki? Biz bu kursda müxtəlif ziyanverici proqramlar hazırlayacaq və Windows-a sızma üsullarını göstərəcəyik. Yəqin ki, heç kəs əsas əməliyyat sisteminə ziyan vurmaq istəməz. Ona görə də bütün bunları test etmək üçün əlavə virtual maşına ehtiyacımız var. İndi isə Windows 11 yükləməyə başlayırıq. Əvvəlcə Google-a Windows 11 download virtual machine yazırıq. Bunu yazdıqdan sonra developer.microsoft.com, yəni Microsoftun rəsmi saytına daxil oluruq. Bu saytın linkini sizinlə paylaşacağam. Bura daxil olduqdan sonra burada VM1, Hyper-V, VirtualBox, Parallels və s. növlərini görürük. Yükləmək üçün biz VirtualBox-a quraacağıq. Bundan əvvəlki videolarda VMW ilə quraşdırmasını göstərmişdik. VirtualBox-a basdıqdan sonra yükləmə başlayır. Biz əslində Windows 11 yükləməyə də bilərik. Yəni bunun yerinə Windows 7, Windows 10 və s. yükləyə bilərik. Əlbəttə fərqi yoxdur. Əsas odur ki, bizim üçün edə biləcəyimiz bir laboratoriya olsun ki, biz ona hücum edə bilək. Windows 11 yükləməyimizin səbəbi də odur ki, Windows 7 kimi sistemlərə baxanda daha güvənlidir. Yarattığımız arasında bir virusu və yaxud da troya atını Biz Windows 7-yə atarkən ola bilər ki, Windows 7-nin güvənlik sistemi onu tapa bilməsin, amma Windows 11-i tapa bilsin. Hal-hazırda da Windows 7-dən istifadə edənlər sayı azalıbdır ya. Bizə daha, yəni test etmək üçün daha güvənli bir sistem olsun ki, biz həmin o güvənli sistemi qura bilək. 20 21 GB olduğuna görə yükləmə çox uzun çəkəcək. Mən yükləmişdim əvvəlcə də onu. Burdan daxil oluram və burada sizə belə bir zip faylı gəldi. Bu zip faylına sağ klik edib bura çıxar və extract here də yazıla bilər. Ona basdıqdan sonra ova faylını sizin üçün çıxarır. Daha sonra ova faylını 2 dəfə klik edirsiniz və VirtualBox açılır. Başladıqdan sonra burada bəzi ayarları yerinə yetirə bilərsiniz. Məsələn, adını göstərir sizə. Bunlar dəyişmə mümkündür. Hər şey eləməzdən əvvəl burdan maşinə tavam klasörüdən boş hansı diskiniz boşdursa ora yükləyin və ya hələ bir diskiniz ola bilər. Bu yəqdı, yəni elə yerə yükləyirəm ki, sistemdə hər hansı bir sərtlik baş verməsin. Mən del diskinə yükləyəcəm və yükləmək üçün Win 11 adında bir fayl açmışam, daha doğrusu Windows 11 adında. Bura quraşdırmanı edəcəm. Bunu basdıqdan sonra bitirə basıram. Bitirə basanda burada cihaz içə aktarılır deyir. Bu aktarılandan sonra burada biz Windows 11-i görəcəyik və onun bəzi ayarlarını dəyişməliyik. Biraz gözləyək bu aktarılsın dolandan sonra video davam edəcəm. Bu kemələ bitdikdən sonra buraya Windows 11-imiz gəlir. İndi biz bunun ayarlarında bəzi şeyləri dəyişməliyik. Ayarlara daxil oluram. Genəl hissəsindən adımı dəyişə bilərsiniz. Məsələn mən Windows 11 yazıram. Burdan Microsoft Windows-u olduğuna və Windows 11 seçili olduğuna diqqət edin. Burdakı ayarlara baxmasaq da var, ehtiyac yoxdur. Sistem hissəsinə daxil oluram və 8 GB-ın 8-ini də verdiyini görə Amma ki onu deyim ki ya 2 RAM ya da 1 RAM verin. Yəni RAMınız çox olsa belə çox verməyin. Nətcədə biz həmin Windows 11-dən yalnız hücum etmək üçün istifadə edəcəyik də RAM-ımızı yormamıza ehtiyac yoxdur. Mən 2 verirəm. İşləyici hissəsindən yenə 4-ünü də veribdir. Yenə bunu birə endirin. Ehtiyac yoxdur. Bu 100% olsun. Hızlandırmadan da hypervisor olsun. Əsas sonra ekrandan görüntü beldiyini, yəni axıra kimldiyini 256 olsun. Digərlərini qurçalamağa ehtiyac yoxdur. Burdan bu ayarları da qurçalamağa ehtiyac yoxdur. Diplomma hissəsinə daxil olduqda görürük ki, video faylımız bura yüklənibdir. Səsdən heç bir şey dəyişməyə ehtiyac yoxdur. Ağ hissəsindən isə net networku seçmək yaddan çıxmasın və gelişmiş hissəsindən də karma tipini tümünə izin və şəkildə etməliyik. Digər ayarları isə qurcalamağa ehtiyac yoxdur. Daha sonra tamamə basırıq və Windows 11-imizi açaq. Çıxım. Başlatə basdıqdan sonra Windows 11-imiz açılacaq. Biraz gözləyək. Yüklənməsi çox uzun çəkdi. Mən əvvəlcə Windows 10 istifadə edirdim. 11-i sizinlə ikinci dəfədir quraq. Və qurularkən belə bir yazılarla qarşılaşırıq. Bitcoin əməliyyatlar bitdikdən sonra belə bir ekranla qarşılaşırsınız. Bunu böyütmək üçün sağ klikə basırsınız və buradan display settings səhifəsinə daxil olursunuz. Buradan ayarlardan böyütməyə çalışacaq. Açılsın. display səhifəsinə girdikdən sonra burdan 1024 x 768-i 1152-nin 864-ə eləyə bilərik. Daha sonra keep change-ə basırıq. Yəni ən böyük belədir desəm bundan böyük olmur. Daha sonra burdan çıxış edə bilərik. Onsuz da biz yəni bundan elə istifadə etməyəcəyik. Sadəcə buna müəyyən bir hücumlar edəcək və müəyyən bir düzəltdiyimiz Troy atını buna atıb onun üzərində yoxlama aparacaqdır bəy olmağının, görünüşün necə olmanın və sarə S1-dəxli yoxdur. Video bu qədər idi. İzlədiyiniz üçün təşəkkürlər. Sağ olun.